Şəkər dərmanlarının tərkibində olan maddələr xəstələri intihara sövq edir. Bu iddia JAMA Network Open-də dərc olunan son araşdırmada irəli sürülür. Şəkər dərmanlarının tərkibində olan semaglutid və liraqlutidlərin yanlış tənzimləməsinin intihar düşüncəsi siqnalları yaratdığı aşkar edilib. Tədqiqatçılar piyləmə əleyhinə də istifadə edilən bu dərmanlarla insanların mənfi reaksiyaları arasındakı potensial əlaqəni araşdırıb. 36 milyondan çox məlumatlarının tədqiqi nəticəsində 300-ə yaxın insanın bu preparatları aidiyyəti üzrə istifadə etdiyi üzə çıxıb. Sosial şəbəkələrdə semaglutid istifadəçilərinin yazdıqlarından yola çıxaraq belə qənaətə gəlmək olar ki, bu preparatların saxta olanlarının qanunsuz satışları əhalinin sağlamlığı üçün ciddi fəsadlar yaradır. Semaglutidin intihara sövq etmə riskini nəzərə alaraq, yerli təhlükəsizlik orqanlarının ictimaiyyəti bu risklə bağlı məlumatlandırmalı və nəzarəti gücləndirilməlidir deyə tədqiqatçılar bildirir.